Digər xəbərimizi diqqətinizə çatdıraq. 10 noyabr bəyanatı ilə bağlı bütün prosesin mükəmməl getdiyini demək hələ tezdir. Təhlükəsizlik Şurasının katibi Ramil Usubov Azərbaycan qəzetinə müsahibəsində belə deyib. O bildirib ki, bütün proses nəyi, necə və nə vaxt edəcəyini dəqiq bilən prezidentin nəzarəti altındadır. Prezidentimizin azad edilmiş ərazilərdəki davamlı təhlükəsizliyin təmini ilə bağlı müəyyənləşdirdiyi fəaliyyət strategiyasının icrasına məsul olan müvafiq dövlət strukturları uğurla işləyir. Sərhədlərin demarkasiyası və delimitasiyası yekunlaşır. Azərbaycan ərazisində dünyanın ən mükəmməl nümunələri olan hərbi infrastruktur və obyektlər yaradılır. Azərbaycan, Rusiya, Türkiyə prezidentləri arasında bu məsələ ilə bağlı mövcud olan operativ və səmərəli əməkdaşlıq formatı Ağdamdakı monitoring mərkəzinin fəaliyyətini də davam etdirir. Lakin görüləcək işlərimiz çoxdur, vətəndaşlarımız eləcə də bu vəziyyətə həssaslıqla yanaşan xarici ölkə ictimaiyyəti də tam əmin olsunlar ki, İlham Əliyevin dəmir yumruğu, qətiyyəti bu prosesdə də özünü göstərir. Azərbaycanın milli maraqlarının bir zərrəsi nə güzəştə gedilir, nə də ki, göz ardına qoyulur deyə Ramil Usubov fikirlərinə əlavə edib.